21. əsrin ən təsirli metodu psixoloji müharibədir. Artıq insanları hər hansı bir müharibəyə və ya hər hansı bir dəyişikliyə hazırlamaq üçün ilk öncə onların psixologiyasını baş verəcək olanlara hazır vəziyyətə gətirirlər. Bir müddət sonra həmin hadisə baş verdiyində, sanki bu baş verənləri əvvəlcədən biz haradasa görmüş və ya eşitmişik kimi gəlir. Bizlər artıq bir çox qərarları öz iradəmizlə vermirik. Əgər gözə görünməyən qüvvələr bizlərin üstündə hər hansı bir plan hazırlayıblarsa, ilk öncə bu planları bizlərə qəbul etdirmək üçün öz əlaltları vasitəsilə aramızda yavaşca fısıldı ilə yaymağa çalışırlar. Əgər bu bir işə yaramazsa, daha sonra müasir dövrümüzün ən böyük silahı media işə başlayır. Televiziya elə bir qüvvədir ki, biz orada göstərilən hər şeyə tamamən inanırıq. İndi isə bəziləriniz belə düşünürsünüz ki, mən orada deyilənlərə inanmıram, sadəcə vaxtımı keçirmək üçün izləyirəm. Biz elə düşünürük ki, orada çıxış edən hər kəs bizim mənfəətimizi düşünür. Hər kəs dünyaca məşhur olan Rainbow filmini izləyib. Film 1988-ci ildə çəkilib. Hətta bir çoxlarımızın uşaqlıq qəhrəmanı idi Rainbow. Bizlər də onun kimi döyüşmək, onun kimi insanları xilas etmək istəyirdik. Bu sadəcə filmin görünən tərəfidir. Bəs görünməyən və əsas tərəfi nədir? Rainbow 3 yadınızdadırsa Əfqanistanda çəkilib. Əfqanistandakı Sovet qüvvələrinə qarşı Əfqan xalqı ilə bərabər mübarizə aparıb və qalib gəldilər. Yəni, artıq bütün dünyanın gözündə Amerikan ordusu və Amerikan xalqı dünyanın qurtarıcısı kimi göründü. Elə plan da bu idi. Artıq insanlar onların istədikləri formaya hazırlanmışdılar. Amerikan ordusu Əfqanistanı işğal etdiyində bütün dünya və bütün müsəlmanlar Amerikalıları qurtarıcı gözü ilə baxmış və hətta bir çox din xadimləri Amerikan ordusuna qələbə qazanmaları üçün dualar etmişdir. Plan onların istədikləri kimi işləyir. Dünyada heç bir müharibə, heç bir qətliam, heç bir kriziz boşu-boşuna olmur. Bunlar illər öncə planlanmışdır. 2013-cü ildə çəkilən, 2014-cü il 24 yanvarında bütün dünyada satışa çıxarılan Gölgə Ajan filmi kimi. Bu film Rusiyada baş verəcək olan iqtisadi krizisdən danışır. Filmdə rol alan Jack Ryan, Wall Street-də işləyən bir Rus milyarderin məsləhətçisidir. Jack Ryan Rusiyaya qarşı iqtisadi təzyiqləri görür və Moskvaya yollanır ki, baş verəcək krizisin qarşısını alsın. Tarixlərə diqqət yetirin. Film 2013-cü ildə çəkilib və filmdə göstərildiyi kimi tam bir il sonra 2014-cü il noyabr ayında Rusiya tarixinin ən böyük krizisi olur. Gəldik son zamanların ən məşhur təsir metodlarından biri olan cizgi filmlərinə. Burada verilən mesajlar o qədər də diqqətimizi çəkməsə də, illər sonra baş vermiş olan hadisələrin bu cizgi filmlərində göstərildiyini bildikdə təəccüblənirik. Dünyaca məşhur olan Simpsonlar cizgi filmi. 1997-ci il sentyabr ayında yayımlanan bir bölümdə cizgi filmin qəhrəmanlarından biri əlində bir jurnal tutub. Diqqətlə həmin jurnala baxın, üzərində nə yazılıb? Bəli, düz oxudunuz. 9 dollar və yanında əkiz qüllələrin şəkili. Bu həmin tarixi 11 sentyabr 2001-ci ildə olacaq bir hadisəni 4 il öncədən xəbər verir. Simpsonlar cizgi filminin 1997-ci ildə yayımlanan digər bir bölümündə qəhrəmanlardan birinin Ebola virusu haqqında bir kitab oxuduğunu görürük. 1976-cı ildə Sudanda görülən bu virus Dünya Səhiyyə Təşkilatı tərəfindən tanınmamışdır. Ancaq bu cizgi filmində yaxında bütün dünyaya bu virusun yayılacağı xəbər verilmişdir. Simpsonlar cizgi filminin bir bölümündə isə Azərbaycanla bağlı bir fraqment var. Cizgi filmin qəhrəmanı Liza Simpson Azərbaycanı BMT-də təmsil edir. Ancaq BMT-yə gecikdiyi üçün Azərbaycan həmin iclasda iştirak edə bilməyib. Əgər
Bir müddət sonra Azərbaycanın Birləşmiş Millətlər Təşkilatının mühüm iclaslarından birində Azərbaycanlı nümayəndənin həm də bu nümayəndə qadındır iştirak edə bilmədiyini eşitdiyiniz vaxt çox da təəccüblənməyin. Axı biz sizlərə bunu qabaqcadan məlumat vermişdik. Johnny Bravo cizgi filmi. Cizgi filminin 2001-ci il aprel ayının 27-sində yayımlanan bir bölümündə divarda əkiz güllələrin partladılmış şəkli və üzərində çox yaxında yazısı görülməkdədir. Yəni, tam 5 ay qabaqcadan əkiz güllələrin yerlə bir olacağını və buna çox az qaldığını göstərir. Ölkəmizdə də bir çox telekanallar bu görünməz qüvvələrə dəstək olurlar. Bir çoxlarımız baxdığımız verilişlərin heç bir ziyanının olmadığını düşünürük. Əslində bütün düşüncə insanlara təsir etmək üçündür. İnsanları kütlə halında əllərində saxlamaq üçün. Biz bunun indilik o qədər də təsirini görməsək də, illər sonra övladlarımızda hiss edəcəyik. İndiki televiziyada olan verilişlərin bir çoxunda yüngül əxlaqsızlıqlar sabah böyük təhlükə olaraq qarşımıza çıxacaq. Sabah bütün bunlar necə oldu ki bilmədik, necə oldu ki başımıza gəldi desək, bu günlərimizi xatırlayaq gərək. Bütün bunlar gələcəyə planlanmış işlərdir. İndi təsirini görməsək də, mütləq bir gün görəcəyik.